2 aydan çoxdur ki, itkin düşmüş Qardabani rayonunun nəzərli kənd sakini Aslanpaşa Mövlayev bugün tapılıb. Hal-hazırda biz Aslanpaşa Mövlayevin ailəsindəyik, onun oğlu yanımızdadır. Hadisənin təfərrüatları barədə o məlumat verəcək. Yanvar ayının 6-sından günün bugünə qədər evdən çıxmış, biz onu bir daha tapa bilmirdik. Oban sayesinde Allah herkesten razı olsun. Biz onu bugün polis tarafından çöl tarafta o kendin sakinleri işleyen yerde görürler kanalın içinden. Ama biz ona rağmen biz oralara çok bakmıştık, yani çok bakmıştık. Orada bize hiç görmedi. Daha bir ay bundan kabak da bakmıştık. Ay yarımından kabak da onlar bir ay bundan kabak da hamsına bakmış. Biz orada hiç bunu tapabilmedik. Bugünü zeng geldi ki atanızdım, gəlinizdə yox, baxın görün sizin atanızdım. Mən də tez maşınla getdim, gördüm ki doğrudan da mənim atamdır. Polis tərəfindən ekspertizana müəyyən olur, müəyyən olacaq görək indi bu nə tər olubdu. Biz orada çox baxmışıq yəni. Yəni orada yəni bir mən yox. Bütün Kosaldan da, Nəzəridən də o tərəflərə çox baxmışıq amma biz onu tapa bilmədik oradan. Şükür bu gün tapdıq. İndi polis tərəfindən ekspert olacaq görə nə vəziyyətdir, nə tər olubdur, təfərrüatını yəqin ki açıqlayarlar.